Gördüyünüz bu ərazidə insandan çox qurbağa yaşayır desə yanılmarıq. Söhbət Abşeron rayonu Məmmədli qəsəbəsində yeni məhəllə adlanan ərazidən gedir. Buranın sakinlərinin problemi də elə qurbağalarla bağlıdır. Bəli, bəli, qurbağalar. Bəlkə də ilk baxışdan bu problem kiminsə dodağının qaçmasına, hətta gülüşünə səbəb ola bilər. Amma burada yaşayanlar üçün qurbağaların çoxluğu heç də gülməklə üstündən keçəcək hadisə deyil. Sakinlərin sözlərinə görə sübh tezdən həyət və məhəlləyə düşmək mümkünsüzdür. Səbəbi isə səhər tezdən toplu halında olan qurbağaların hərəkəti məhdudlaşdırmasıdır. Qurbağalar zətlər baş alıb gedib, həyətimiz inanırsınız ki, doludur qurbağalarla. Balaca-balaca qurbağalar da özü mümkün deyil. Addım ata bilmirik biz heç cürə. Qoxu gəlir, pis qoxu gəlir, evdə oturmaq olmur. Əsasən də yay vaxtlarında bu ağcaqənətlərin əlindən antisanitariya baş alıb gedib də burada. Ağcaqənətlərin əlindən heç ümumiyyətlə biz nəfəs ala bilmirik, gözümüzün içinə girir ağcaqənət. Qurbağaların bir şeyindən qorxuruq ki biz, uşaq aldı ağzına, onda nə olacaq? Uşaq aldı, zil çıxır, zibil çıxır, onda nə olacaq? Ətrafı bürümüş qurbağaların artıq evlərə daxil olması Məmmədli sakinlərini ciddi narahat edir. Yoxsa ərşə çəkilən sakinlər müxtəlif vasitələr ilə evlərini və həyətyanı sahələrini mühafizə etdiklərini deyirlər. Problemin səbəbinə gəlincə, sakinlər bunu yaşadıqları ərazidə qurunt sularının çox olması ilə əlaqələndirirlər. Bəli, qurbağalar da gördünüz, çəkdiniz ki, doludur. Qurunt sularının nəticəsində dolur, çirkəb suları. İndi də quruyub, qurbağalar üzdədir hamısı. Hələ bir dəfə o dırmaşıb divarına balaca qurbağadır, evdən də çıxmışdı. Körpə uşaqlarımız var. Çıxmağa Allah haqqı, mən rüya eləmirəm, çıxsınlar, bir addım atsınlar. Çünki hər yer virus, virus, virus deyir, yalnız ki, virus bizim hamımızın həyatımızda. Qurbağadakı sabah, axşam mən gəlim çölə çıxmır qorxusundan ki, qurbağa ayağımı altda qalacaq. Elə mən özüm olum. Qurbağa problemi belədir. Axşam sabah hər gün. Ərazinin problemləri bir-biri ilə əlaqədardır. Onların hansının səbəb, hansının nəticə olmasına qərar vermək isə olduqca çətindir. Məsələn, məhəllənə ayıran tullantı sularının axıdıldığı kanal problemi kimi. Sözsüz ki, qurbağaların sevimli yerinə çevrilmiş bu kanal sakinlərin dərdidir. Bir tərəfdən o biri tərəfə getmək üçün məcburdurlar bu qamışlıq ərazidən müəyyən tunellər, nə bilim, nəsə ağac atmaq, nəsə belə köhnə primitiv üsullardan istifadə edir. Uşaq yıxılır, boğulma təhlükəsi yaranır. Mən burdan uşağı necə keçirdim? Bağçıya aparmaq istəyirəm. Necə keçirdim mən burdan? Taxta qoyun nətər keçirdim, taxtadan açdım, uşaqla bir yerdə aşacağım. Necə olacaq o? Kim cavab verəcək o uşağa? Siz gündəlik olaraq bu yoldan keçirsiniz? Təbii ki, bu yoldan keçirik. Oradan maşındır, iki tərəfli maşın. Məcburuq buradan keçməyə. Buradan indi necə keçək? Gördüyümüz qədəri ilə Məmmədli sakinlərinin yaşayışı heç də asan deyil. Bəs sakinlərin sonrakı aqibəti necə olacaq? Bu suala Məmmədli qəsəbə bələdiyyəsindən cavab ala bildik. Bələdiyyə sədri Vasif Məmmədov qəsəbədə yaranan bu problemlərin ərazidə kanalizasiya xətlərinin mövcud olmaması ilə əlaqələndirdi. Həmçinin Vasif Məmmədov bu problemlə bağlı ona sakinlər tərəfindən heç bir müraciət edilmədiyini bildirdi. Ərazidə olan kanalizasiya, qrunt suları probleminə gəlincə, Vasif Məmmədov bildirdi ki, 2023-cü ilə qədər kanalizasiya xətlərinin çəkilişi nəzərdə tutulub. Bu və digər problemlər yaxın zamanda aradan qaldırılacaq. Qeyd edək ki, bələdiyyə sədri əraziyə baxış keçiriləcəyinə və mümkün qədər məlum problemlə bağlı sakinlərə yardımcı olacağına da söz verdi. Ümid edək ki, nə vaxtsa bu qurbağa gölünə də bir daş atan tapılacaq.